Salam dostlar, bugün Balakən rayonunda gördüyünüz bu çörek sexi satışa çıxarılmışdır. Çörek sexi Balakən rayonunun mərkəzində yerləşir, yolun tam kənarında yerləşir dostlar. Qeyd edək ki, tam videoya baxmaq üçün YouTube kanalımıza abunə olun. Ümumi sahəsi 4 sot olan bu torpaq cəmi 110 min manata təklif olunur. Bütün sənədləri vardır dostlar, qaz xətləri, su xətləri, işıq xətləri çəkilmişdir. İndi isə keçək sizi çörək seximizlə tanış edin. Həm həyəti vardır, həm də çörək sexi üçün nəzərdə tutulmuş ümumi tikili bir yeri vardır. Dostlar, baxa bilərsiniz, Balakən rayonunun mərkəzi yolunda, ümumilikdə baş yolun tam kənarında yerləşir dostlar. YouTube kanalımıza abunə olun. Ekranda gördüyünüz nömrələrlə əlaqə saxlayın dostlar. Təcili olaraq satılır çörək seximiz. Çox əlverişli bir yerdə yerləşir, Balakən rayonunun mərkəzində. Dostlar, daxil oluruq çörək sexinin həyətinə dostlar. Qeyd edim ki, gördüyünüz bu sahədir. Ümumi sahəsi 4 sotdur. Baxa bilərsiniz, çox əlverişli yerdə Balakən rayonunun tam mərkəzində yerləşir. Ümumilikdə dostlar, bütün sənədləri vardır. Yəni, daxilində qaz xətləri, işıq xətləri çəkilmişdir. Yəni, bütün hər birinin ayrı-ayrılıqda sənədləri var. Kupçalıdır, Balakən rayonunun tam mərkəzidir. Gördüyünüz kimi, təndirxana yerləşdirilmişdir həyətdə. Yəni, çörək sexin həyətində 3 təndiri vardır. Yaxşı gəlir əldə olunur dostlar. Belə deyək, ay ərzində 1500-2000 manat gəlir əldə olunur. Baxa bilərsiniz, daxil oluruq çörək sexinin daxilinə. Çox əlbi daxil oluruq çörək sexinin daxilinə dostlar. Gördüyünüz kimi küləsi vardır daxilində, qaz da işləyir. Qaz sənətləri də hazırdır dostlar. Çox Balakən rayonunun tam mərkəzində yerləşir. Ümumi sahəsi 4 sotdur.